Bir oğul yetişdi ana vətəndə, ürəklərdə qaldı gözdən itəndə, şəhid olmaq üçün getdi gedəndə, haqsızlığa sinə gərdi mübariz. Yadigarı namə oldu, söz oldu, vətəninə öz əhdində düz oldu, bir gecədə silinməyən iz oldu, yüz yağını yerə sərdi mübariz. Qeyrətinə sığdırmadı olanı, getdi haq əli ilə bölsün yalanı. Allaha tapşırdı ata-ananı, ürəyində vətən dərdi mübariz. O bütöv istədi Azərbaycanı, ayırmadı Qarabağı muğanı. Vətən torpağını suladı qanı, həm əlabad, həm tərtərdi mübariz. Güc aldığı imanıydı, diniydi, Quran səsi cəsarətin himnidir. Sanki zəmanənin Hüseynidir, qeyrət simboludur, nərdi mübariz. Ürək məzarındır, gözün başdaşın, nahaq ilə bitməyəcək savaşın, şəhidliyin ölməzlikdir qardaşım, dönməzə qeyrət, hünərdi mübariz.